Franchising bir biznes tərəfinin bu biznesin başqa yerdə yaradılması üçün digər tərəfə verdiyi lisenziya, hüquqlar, bu biznesin işləmə mexanizması haqqında məlumatlardır. Burada franchising hüququnu verən tərəf franchisor, qəbul edən tərəf isə franchise adlanır. Ümumilikdə bu metoddan şirkətlərin böyüməsi dünya praktikasında geniş yayılıb. Bu daha çox o hallarda baş verir ki, tutaq ki bir restoran biznesi qurmaq istəyən insanın əlində kapitalı var. Amma restoran biznesinin necə işləməsi barəsində heç bir təcrübəsi, fikri olmadığına görə onun bu biznesə təklikdə investisiya etməsi risklidir. Bu vəziyyətdə həmin şəxs hansısa bir bəyəndiyi restoranın franchisingini müraciət edərək bu biznesi qura bilər. Bu halda franchising qəbul edən tərəf həm restoranın brendindən, logosundan, məhsullarından istifadə edə bilir. Qarşılığında isə həm restorana ilkin olaraq bir dəfəlik lisenziya ödənişi və aylıq və ya illik gəlirdən müəyyən miqdar komissiya ödəməli olur. Bir çoxlarımızın tanıdığı, dünyaca məşhur müxtəlif sahələrdən şirkətlər var ki, onlar dünyaya franchising müqaviləsi vasitəsilə yayılıblar. Misal olaraq KFC, Burger King, Domino's, Marriott Hotels, Hilton Hotels və s. kimi şirkətləri nümunə göstərmək olar. Bəs kapitalı olan hər kəs istədiyi bir şirkətlə franchising müqaviləsi bağlaya bilərmi? Sualın cavabı belədir ki, bu franchiser olan şirkətdən asılıdır. Yəni, hər bir franchising təklif edən tərəf istənilən kapitalı olan insanla razılaşmır. Çünki bu onlar üçün də yeni bir investisiyadır və istəməzlər ki, yeni kopyası qurulacaq biznes uğursuz olsun. Məhz elə bu səbəbə görə də onların da müraciət edənlər üçün bəzi kriteriya tələblər olur. Məsələn, bu hansısa biznes idarəçiliyi təcrübəsi kimi tələblər ola bilər. İndi isə gəlin franchising yolu ilə biznes qurmağın müsbət və mənfi tərəflərini müqayisə edəyin. Müsbət tərəflər kimi deyə bilərik ki, birinci növbədə franchising üzərindən qurulan biznesin uğursuzluq riski çox az olur. Çünki ortada artıq özünü sübut etmiş bir ideya və digər filiallar var. İkinci nüans kimi, reklam siyasəti daha geniş olur. Məsələn, başqa bir filialın inkişafı reklamı eyni zamanda yeni açılacaq filial üçün də reklam sayılır. Üçüncü məqam kimi deyə bilərik ki, əsas biznes sahibi, yəni franchiser, yeni filialın qurulmasında, işləməsində daim dəstək göstərir. Bir növ yeni franchisingdən qurulacaq biznes, əvvəllər bu işdə səhvlər edib və səhvlərdən öyrənərək təcrübəyə çevirmiş əsas biznes sahibindən, başqa sözlə franchiserdən daim konsultasiya almaq imkanı olmuş olur. Dördüncü üstünlük kimi, məsələn, marka reputasiyasına görə müştəri qazanmaq asan olduğu kimi, potensial təchizatçılar, əməkdaşlar da bu biznesdən işləməkdə maraqlı olur. Çünki artıq bazarda özünü təsdiqləmiş bir şirkət var. Başqa tərəfdən franchisingin mənfi tərəfləri də mövcuddur. Birinci mənfi tərəf kimi, öncəliklə deyə bilərik ki, franchising hüququnu almaq bahalı ola bilər. Məsələn, McDonald's misalını götürsək, təkcə bu restoranın franchising lisenziyasını almaq təxmini olaraq 1-2 milyon dollar civarında dəyişir. Digər məsələ isə franchiserə satışlardan və ya gəlirlərdən ödənişlərdir. Bu isə təxminən 5%-dən 13%-ə qədər dəyişir. İkinci ola biləcək mənfi tərəf kimi deyə bilərik ki, bu müqavilədən qurulan biznesdə azadlıq olmur. Daha detallı desək, bu biznesin başqa bir filialı biznesi istədiyi kimi idarə edə bilməz. Fərqli strategiyalar yürütmək olmaz. Bir sözlə bu yolla qurulan bizneslərdə franchiser tərəfindən müəyyən məhdudiyyətlər qoyulur. Təbii ki, bu da başa düşüləndir. Franchising yolu ilə qurulan filiallarda mütəmadi olaraq əsas filialdan yoxlamalar işə nəzarət olur. Bu da bəzi sahibkarlar üçün sıxıcı gələ bilər. Bu məqamı da üçüncü tərəf kimi götürmək olar. Dördüncü ehtimal mənfi tərəf kimi tutaq ki, siz franchising yolu ilə hansısa bir biznesi başlamışsınız və hər şey yaxşı gedir. Siz və komandanız da məsuliyyətlidir. Buna baxmayaraq digər filiallarda müəyyən düzgün idarəçiliyin olmaması ilə bağlı çoxlu müştəri narazılıqları yaranır. Artıq bu vəziyyətdə sizin qurduğunuz filialda da sizdən asılı olmayan səbəblərdən reputasiya zərər görmüş olur və müştərilərdə önyargı yaranır. Əlbəttə ki, franchising yolu ilə öz biznesini qurmaq istəyən şəxs bu müsbət və mənfi tərəfləri gözdən keçirərək onun üçün uyğunluğu yoxlamalıdır. Yəni, burada müsbətlər hər kəs üçün müsbət, mənfilər isə hər kəs üçün mənfidir demək olmaz. Önəmli olan isə insanların fərdi yanaşmasıdır.